Ən-Nas İnsanlar Suresi Bismillahirrahmanirrahim Mərhəmətli və rəhimli Allahın adı ilə Qul əudu bi rabbin nəs De ki, sığınıram insanların Rəbbinə Məlikin nəs İnsanların hökmüdarına İləhin nəs İnsanların məbuduna Min şərri vəsvəsil xannəs Vəsvəsə verənin Allahın adı çəkiləndə isə hövlündən geri çəkilən şeytanın şərindən Əlləzi yuvəsvisu fi sudurin nəs O şeytan ki insanların ürəklərinə vəsvəsə salır Minəl cinnəti vənnəs Cinlərdən də olur, insanlardan da.